Səadət dünənki qaçqın və bugünkü ittihaçıların nankorluğundan təəssüflənərək əlavə edib ki, bölgədə yeni ölkənin təşkil olunması heç bir şəkildə qəbul oluna bilməz. Bu, İran İslam Cümhuriyyətinə qarşı açıq düşmənçilik sayılır. Vali dünənki qaçqınların ifadəsini işlədərkən, Amerikanın İraqa hücumu zamanı Şimali İraqdan Güney Azərbaycanın qərb bölgəsinə gələn kürdləri nəzərdə tutur. Həmin illərdə İran rejimi 500 mindən çox İraqlı kürdü Azərbaycan əyalətində yerləşdirdi. Onlar artıq İran vətəndaşlarıdır və bölgəyə ərazi iddiaları var. Qərb Azərbaycan valisi həmçinin bildirib ki, İraqın şimalında İsrail kimi bir rejim yaratmaq istəyirlər. Bunun nəticəsi bölgədə yeni müharibə ocağı yaratmaqdan başqa heç nə olmayacaq. Qeyd edək ki, Şimali İraq Kürd bölgəsəl yönətiminin lideri Məsud Bərzani, Mehrin üçün də İraq Kürdistanında müstəqillik referendumunun keçirilməsi barədə birtərəfli qərar qəbul edib. İraq hökuməti və parlamenti referendumun qanunsuz olduğunu bildirir. Türkiyə, İran, Amerika, Avropa Birliyi, Böyük Britaniya və daha bir neçə ölkə referenduma qarşı olduqlarını bildiriblər.